mən Şıxalıyeva şəhərlə meyvəli bazarından 3-4 latok meyvə alıb gətirib qoyub satıram ki, axşam balalarıma çörək aparım. Yoldaşım vərəm xəstəsi, oğlum 4 baş gümbət, 2 uşağı, 1 yoldaşı, onu da mən saxlayıram. Ona imkan vermirlər. Mən onun üstünə 5 qəpik, 15 qəpik pul qoyuram. Bir də gördüm ki, Parisdə Ələkbər gəldi. Biri malıma təpik vurdu. Parisdə məni itələdi. Bir də yıxılmışam yerə, bir də ayırdım, gördüm ki, Respublikanski 2 saylı yarmazsa deyəm. Dedim, məni bura kim gətirib? Dedilər, sənə skor yardım edir. 220 təzirlə səni bura gətirib. Biz, mən necə eləyim ki, mənə imkan vermirlər. Cənab-ı Prezidentimə səslənirəm, Ramiz Yusubova səslənirəm, Daxil İşlər Nazirliyinə səslənirəm ki, gör bunları nə tər eləyib, gör necə bu polisləri bizim üstümüzə qaldırıb. Ələkbər məlimdən qapıdan, ikisi gəlin məni burada tapdalayın. Bunlara niyə bir həzzam qurulurlar? Bunlar da 29 növrəli sayılıda iş polis idarəsində olan orda işləyirlər. Məni görünən görə Prezidentim eşitsin, Daxil İşlər Naziri eşitsin ki, Azərbaycan qadını, Azərbaycan xanımı cəmaatın içində tapdalayır, təqdir eləyir, malımı dağıdır, çıxır tapdalayır. Mən axşam onu almışam ki, axşam balamın üstünə, körpə balamın üstünə, körpə nəvəmin üstünə 5 manat pul aparım ki, mənim də balam çörək yesin. 10 günlük körpə balam var, mən onu neynə saxlayım? Oğlum işləmir. Xahiş edirəm ki, mənim oğluma onda iş yeri versinlər, öz pensiyamı qaldırsınlar, yoldaşımın xəstəlik kağıdı ilə pensiya versinlər, mən işə gəlmir. Mən gəlib çıxıb törək qazamam. Ancaq bir dəqiqənə hal-hazırda həmin mağazinlərin qabağında alver gedir, hamı malın satır. Ancaq mənim malım tapdanır. Mənim malımı 500 manlı malı Bariz müəllimdə Ələkbər döküb yerə tapdanır. Ələkbər sinəsinə deyir ki, mən beləyəm, get hara deyirsən de. Cənab-ı Prezident, eşit mənim səsimi. Mən ölürəm adımda. Oğlumun iş yeri yox, özümün iş yerim yox. Daxil İşlər Naziri mənə səs verir. Mən də Azərbaycan qadınıyam. Bir anan, bir oğlun anasıyam. Sizə başınıza dönüm, qurban olun, mənə bir əncam çəkin. Parizlə, Ələkbərin yaxasından mənim canımı qutarın. Qoymurlar, döyürlər, söyürlər. Valla gedin, gətir xəstəlik çağırdım Respublikanskidədir. 220 ilə mənə təzirlə mənə aparıblar ora. Təzirli yardımla. Soruşun, gedin, baxın, hamısı istoriyama qurulur. Mən də ərizə yazdım, çıxdım xəstəxanadan ki, görün mallarım mən batır, gedim onu hara verim, kimə verim. Axşam indi mən ac gedəsəm balamın üstünə. İndi gəlsin Fariz mənə çörək pulu versin. Ələkbər gəlsin mənə 10 manat, 20 manat pul versin ki, ged bu gecə balalar ona tula.